Realdasız. 83 yaşında vəfat edən əməkdar jurnalist Yalçın Əlizadə Qurd Qapısı qəbirstanlığında torpağa tapşırıldı. Hal-hazırda mənim yanımda Bakı Dövlət Universitetinin professoru Cahangir Məmmədli öz xatirəsini mərhum professorla bağlı bizimlə bölüşəcək. Təşəkkür edirəm. Allah rəhmət eləsin. Mənim rəhmət eləsin. Yalçın müəllim bizim mənim ən əziz müəllim dostlarımdan biridir və yəqin ki, ömrü boyu da elə qalacaq. Yalçın müəllim Jurnalistika Fakültəsinin dekanı oldu. Şirməmməd Hüseynovun və Nəsir İmanquliyevin qoyduğu qayda qanunları, təmizlik dünyasını ömrünün axırına qədər yaşadı. Dekan olduğu günlərdə də Jurnalistika Fakültəsinin əvvəlki şərəfini qorudu və bugünkü şərəf nöqtəsinə gətirdi, çıxartdı. Yalçın müəllim böyük insandır, böyük müəllimdir. Jurnalistika Fakültəsində elə bir müəllim yoxdur ki, ona onun mənəvi borcu olmasın. Hamımızın Yalçın müəllimə mənəvi borcumuz var. Xüsusilə müəllim təmənnasızlığı deyilən bir anlayış var. O anlayışı bir daha fakültəmizdə yaradan və o anlayışı qoruyan bir insandır. Yalçın müəllimin qəbri ruhu şad olsun və o bilsin ki, fakültə, onun dostları, xüsusilə məzunlar, onun rəhbərliyi altında, müəllimliyi altında buraxılmış məzunlar heç vaxt onu unutmayacaqlar. Jurnalistika fakültəsi də onu ən əziz bir insan kimi ömrü boyu xatirəsində saxlayacaq. Bəli. Həmçinin mənim yanımda Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin dekanı Füqar Zifəroğlu Yalçın müəllimlə bağlı öz fikirlərini bizimlə bölüşəcək. Allah rəhmət eləsin. Yalçın müəllimin yəni itkisi təkcə Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsi üçün deyil, ümumiyyətlə mən belə hesab edirəm ki, Azərbaycan jurnalistika cəmiyyəsi üçün çox böyük bir itkidir. Çünki Yalçın müəllim 13 il Jurnalistika Fakültəsinə rəhbərlik edib 1999-cu ildən 2012-ci ilə qədər və bu müddət ərzində yeni nəsil jurnalistlərin yetişməyində müstəsna xidmətləri olub. Eyni zamanda Yalçın müəllim həm də televiziya və radio jurnalistikası sahəsində son dərəcə böyük ciddi işlər qoyub ortaya. Bu televiziya və radio jurnalistikasının nəzəriyyəsinin əsaslarını işləyib hazırlayan böyük bir mütəxəssis idi. Radio jurnalistikası ilə bağlı, televiziya jurnalistikası ilə bağlı onun çoxlu sayda əsərləri var ki, bugünkü günün özündə də o həmin əsərlərə istinad edilir və onlardan yararlanılır həm tədris prosesində, həm belə praktik vəsait olaraq. Mən bütövlükdə Azərbaycan jurnalistikası cəmiyyəsinə başsağlıq vermək istəyərdim. Çünki böyük bir ustadı, dəyərli bir müəllimimizi itirmişik. Hər birimiz üçün yerisi görünən və ümumiyyətlə dolmayacaq bir etikidir. Bəli, bizim professor Yalçın Əlizadənin dəfin mərasimindən çatdıracaqlarımız bu qədər. Realda qalın.